Salam hörmətli izləyicilər, bildiyiniz kimi yayın ən isti ayı avqust ayı hesab olunur. 1958-ci ilin avqust ayının ortalarında Azərbaycanda Bakı şəhərində Xəzər dənizində 4 qız uşağı dənizdə çimərkən boğulma ilə rastlaşırlar. Yəni bunlar boğulmağa başlayırlar və onlar hay-həşir qopararaq insanları köməyə çağırmağa məcbur olurlar. Bu zaman onların yaxınlığında Bakı şəhər 134 sayılı məktəbin 8-ci sinif şagirdi olan Tofiq Hüseynov onların harayına çatır. Tofiq Hüseynov böyük qəhrəmanlıq və igidlik göstərərək bir-bir həmin qızların üçünü sahilə çıxartmağa müvəffəq olur. 4-cü qızı deməli xilas etmək istərkən gedir, amma bir daha geri qayıda bilmir və o həyatını həmin qızların deməli xilas edilməsində qurban verir. Beləliklə də bu Azərbaycanda və o cümlədən SSR-də böyük səs-küyə səbəb oldu. Bütün Azərbaycanda qəzetlər, o cümlədən də o dövrdə Sovet İttifaqında dərc olunan Pravda qəzeti Tofiq Hüseynovun qəhrəmanlığından danışdı. Onun haqqında hətta kinojurnal çəkildi və bütün yerdə məktəblərdə onun qəhrəmanlığından danışılırdı. Və beləliklə də Azərbaycan rəhbərliyinin Moskvaya müraciəti nəticəsində deməli 1958-ci ildə SSR Ali Soveti Rəyasət Heyətinin sədri Voroşilovun deməli qərarı ilə ona ölümündən sonra igidliyə görə medalı ilə təqdim olunur, igidliyə görə medalı verilir və 134 sayılı məktəbə Tofiq Hüseynovun adı verilir. Allah rəhmət eləsin, Allah belə igid oğlanlarımızı qorusun. Sağ olun, kanalıma abunə olmağı unutmayın.